Azərbaycan Xalq Cəfəsi Partiyasının sədri Əli Kərilmənin yazdığı Facebook qeydini sizə təqdim edirik. Belə çıxır ki, bu ölkədə azadlığı ən çox haqq edən bir neçə nəfərdən biri, bəlkə birincisidir Əlizamin Salayev. Əlizamin bəy gözlərimiz önündə azadlıq naminə ölür, həm də əzablı ölümlə, işkəncə ilə ölür. Sırağa gün məhkəmədə bir daha aczlığı dayandırması üçün təkid etdim. Aczlığı dayandırmayacağı üçün üzrxahlıq etdi. Çətinliklə danışır. Ancaq qətiyyətli dedi ki, qərarını verib, ya azad olacaq ya öləcək. Rejimdə məsələ aydındır. Onlar kinlə, qisas hissi ilə hərəkət edirlər. Məsuliyyət hissini itiriblər. Əli Zamin bəyin ölümünün onların da sonunu təzələşdirəcəyini anlamırlar. Xalqımız, xalqın ən müxtəlif təbəqələri bu günahsız insanın gözlərimiz önündə öldürülməsinə susmamalıdır. Hamı səsini ucaltmalıdır.